Salam, hörmətli izləyicilərimiz. Bir daha xoş gördüm sizləri. Bu gün sizləri Masazır qəsəbəsində, Masazır qəsəbəsinin elit komplekslərindən biri olan Yeni Masazır yaşayış kompleksində 90 kvadrat 3 otaq mənzilimizi təqdim edirəm sizlər üçün. Kompleksimizin həyətidir, görürsünüz, gözəl bir şəkildə. İndi isə mənzilə daxil olaraq sizlər üçün təqdim edim. Mənzilimizə daxil olduq. Hörmətli izləyicilərimi, 3 otaq, 90 kvadrat yaşayış sahəsindən ibarət olan gözəl bir Yevro təmir mənzilimiz. Əsas odur, kupçası var. Hörmətli izləyicilərimiz, ipoteka şərtlərinə tam uyğun vəziyyətdədir. 2 yataq otağı, salon, mətbəx, sanitar qovşaq və böyük holdan ibarətdir. Bax, görürsünüz, bax, belə bir geniş hola malik, gözəl təmirli mənzilimiz. Bir-bir otaqlarımıza keçid edək. Evimizin, görürsünüz, kombi mətbəx sistemi, kombi hal-hazırda işləş vəziyyətdədir. Mənzilimizin kombisi var, bax, görürsünüz. Mətbəx mebeli yığılıb, super gözəl təmir. Qiymət 139 min manat. Real müştəri olarsa, təbii ki, qiymətdə razılaşılacaq. Bu evimizin böyük formada olan, hazır mətbəx mebeli olan mətbəximiz. Burada sanitar qovşaq otağımız yerləşir. Hörmətli izləyicilərimiz, yığılıb, aksesuarlar qoyulubdur, montaj olunub, bahalı asma tavan, moydadır, unitaz və hamam aksesuarları qoyulub, duş kabin üçün də əlavə yer qoyulub və döşəməsi isitmə. Digər otaqlara keçid edin. Evimizin, belə deyək, bir otağı, hörmətli izləyicilərimiz görsün, necə gözəl, fərah zövqlə təmir olunub. Yeni evdir, yenicə satışa çıxıb. Radiatorları, kombilər var, işləş vəziyyətdədir. 90 kvadrat, 3 otaq, 12 mərtəbəli binanın 6-cı mərtəbəsində yerləşir. Qiymət 139 min manatdan təklif olunur. Qiymətdə təbii ki də endirim mütləq olunacaq. Evimizin salon hissəsidir. Hörmətli izləyicilərimiz, bu formada evimizdə 2 balkon yerləşir. Pərdələr, aksesuar və yaxud da ki, digər işıq effektləri, çil çıraqlar, tablolar indidən sizlər üçün ev yiyəsinin hədiyyəsi olacaq. Hazır bu vəziyyətdə döşəmə laminat. Burada da belə bir balkonumuz var. Binada qaz, su, işıq, internet, daim işləş intensiv olan 2 ədəd lift, sərnişin və yük daşıma üçün liftlər yaşam sakinləri üçün təşkil edilibdir. Gözəl komplekslərdən biridir. Masazırda sayılıb seçilən gözəl komplekslərdən biridir. Bu da digər bir yataq otaqlarımız. Yataq otaqlarımız çox geniş formadadır. Həddindən artıq çox geniş. Pərdələr də montaj olunub. Bilirsiniz, bu pərdələr bahalı pərdələrdir. Çox geniş yataq otaqları var. 2 yataq otağı, salon, mətbəx, sanitar qovşaq. Bir sözlə möhtəşəm bir evimiz sizin təqdimatınızdadır. Buyurun, videomuzu diqqətlə izləyin. Kimin nə sualı olarsa kommentlərə və əlaqə, telefon əlaqə nömrələri ilə əlaqə saxlaya bilər. Buyurun, diqqətinizə və izlədiyiniz üçün sizlərə təşəkkür edirik.